Yasamal birinci 13.817 nəfər 25 tam %43%. 16 sayılı yasamal ikinci 14.341 nəfər 26 tam %69%. 17 sayılı yasamal üçüncü 12.332 nəfər 23.7%. 17 sayılı Nərimanov Nizami Binəqədi 16.236 nəfər 28 tam %74%. 19 sayılı Nərimanov birinci 13.016 nəfər 23 tam %69%. 20 sayılı Nərimanov ikinci 13.739 nəfər 27 tam %63%. 21 sayılı Nəsimi Binəqədi 13.703 nəfər 28 tam %18%. 22 sayılı Nəsimi Yasamal 16.082 nəfər 30 tam %74%. 23 sayılı Nəsimi Səbail 15.488 nəfər 31 tam %19%. 24 sayılı Nizami birinci 14.722 nəfər 29 tam %49%. 25 sayılı Nizami ikinci 14.340 nəfər 29 tam %79%. 26 sayılı Sabunçu birinci 19.559 nəfər 36 tam %92%. 27 sayılı Sabunçu ikinci 19.191 nəfər 36 tam %15%. 28 sayılı Sabunçu üçüncü 18.059 nəfər 36 tam %24%. 29 sayılı Sabunçu 4. 19.925 nəfər 35 tam %39%. 30 sayılı Suraxanı 1. 14.495 nəfər 27 tam %37%. 31 sayılı Suraxanı 2. 13.917 nəfər 27 tam %27%. 32 sayılı Suraxanı 3. 14.769 nəfər 27 tam %31%. 33 sayılı Xətai 1. 14.591 nəfər 29 tam %69%. 34 sayılı Xətai 2. 13.629 nəfər 27%. 35 sayılı Xətai 3. 15.885 nəfər 28 tam %94%. 36 sayılı Xətai Suraxanı 13.724 nəfər 27 tam %42%. 37 sayılı Qaradağ 23.028 nəfər 38 tam %4%. 38 sayılı Gəncə 1. 20.140 nəfər 37 tam %41%. 39 sayılı Gəncə 2. 19.071 nəfər 37 tam %42%. 40 sayılı Gəncə 3. 20.399 nəfər 37 tam %4%. 41 sayılı Gəncə Samux Göranboy 19.288 nəfər 37 tam %98%. 42 sayılı Sumqayıt 1. 19.999 nəfər 39 tam %9%. 43 sayılı Sumqayıt 2. 20.624 nəfər 41 tam %86%. 44 sayılı Sumqayıt 3. 20.384 nəfər 40 tam %35%. 45 sayılı Sumqayıt 4. 20.738 nəfər 40 tam %3%. 46 sayılı Sumqayıt 5. 20.457 nəfər 38 tam %55%. 47 sayılı Sumqayıt Abşeron Qaradağ 21.957 nəfər 39 tam %73%. 48 sayılı Abşeron 1. 22.212 nəfər 44 tam %6%. 49 sayılı Abşeron 2. 21.785 nəfər 43 tam %95%. 50 sayılı Abşeron 3. 23.581 nəfər 43 tam %72%. 51 sayılı Şirvan 19.378 nəfər 36 tam %14%. 52 sayılı Yevlax 21.584 nəfər 39 tam %5%. 53 sayılı Yevlax Mingəçevir 20.281 nəfər 38 tam %78%. 54 sayılı Mingəçevir 18.205 nəfər 35 tam %4%. 55 sayılı Siyazan Quba Xızı 21.714 nəfər 42 tam %57%. 56 sayılı Şabran Xaçmaz 18.624 nəfər 42 tam %8%. 57 sayılı Xaçmaz Şəhər 20.447 nəfər 41 tam %56%. 58 sayılı Xaçmaz Kənd 19.888 nəfər 41 tam %41%. 59 sayılı Quba 22.613 nəfər 44 tam %38%. 60 sayılı Quba Qusar 22.565 nəfər 43%. 61 sayılı Qusar 21.797 nəfər 40 tam %84%. 42 sayılı Kürdəmir 20.631 nəfər 37 tam %98%. 63 sayılı Hacıqabul Kürdəmir 22.151 nəfər
43 tam %13 faiz. 64 sayılı Salyan 16542 nəfər 31 tam %77 faiz. 65 sayılı Salyan biləsi var Neftçala 18110 nəfər 34 tam %7 faiz. 66 sayılı Saatlı 22270 nəfər 43 tam %78 faiz. 67 sayılı Sabirabad 23307 nəfər 43 tam %21 faiz. 68 sayılı Sabirabad Şirvan 24063 nəfər 45 tam %36 faiz. 69 sayılı Biləsuvar 21307 nəfər 39 tam %83 faiz. 70 sayılı Neftçala 19476 nəfər 37 tam %79 faiz. 71 sayılı Cəlilabad şəhər 20535 nəfər 39 tam %99 faiz. 72 sayılı Cəlilabad kənd 19557 nəfər 41 tam %9 faiz. 73 sayılı Masallı Cəlilabad 21514 nəfər 40 tam %76 faiz. 74 sayılı Masallı 20081 nəfər 40 tam %75 faiz. 75 sayılı Yardımlı Masallı 20507 nəfər 41 tam %3 faiz. 76 sayılı Lənkəran Masallı 20110 nəfər 41 tam %68 faiz. 77 sayılı Lənkəran şəhər 20974 nəfər 42 tam %7 faiz. 78 sayılı Lənkəran kənd 20845 nəfər 42 tam %78 faiz. 79 sayılı Astara 21205 nəfər 43 tam %5 faiz. 80 sayılı Lerik Astara 19722 nəfər 41 tam %77 faiz. 81 sayılı İmişli 19330 nəfər 38 tam %5 faiz. 82 sayılı İmişli Saatlı 19930 nəfər 40 tam %73 faiz. 83 sayılı Beyləqan 22500 nəfər 40 tam %15 faiz. 84 sayılı Füzuli 21946 nəfər 40 tam %3 faiz. 85 sayılı Füzuli Ağcabədi 23563 nəfər 43 tam %54 faiz. 86 sayılı Ağcabədi 26054 nəfər 47 tam %31 faiz. 87 sayılı Qobustan Şamaxı İsmayıllı 19005 nəfər 38 tam %11 faiz. 88 sayılı Şamaxı 22098 nəfər 42 tam %86 faiz. 89 sayılı İsmayıllı 19784 nəfər 39 tam %15 faiz. 90 sayılı Aksu 19914 nəfər 38 tam %18 faiz. 91 sayılı Göyçay 23518 nəfər 45 tam %81 faiz. 92 sayılı Göyçay Ağdaş 22185 nəfər 42 tam %1 faiz. 93 sayılı Ağdaş 21081 nəfər 40 tam %8 faiz. 94 sayılı Ucar 21198 nəfər 40 tam %1 faiz. 95 sayılı Zərdab Kürdəmir Ucar 17707 nəfər 33 tam %29 faiz. 96 sayılı Göranboy 22168 nəfər 42 tam %12 faiz. 97 sayılı Tərtər Naftalan Göranboy 23916 nəfər 43 tam %28 faiz. 98 sayılı Bərdə Tərtər 22592 nəfər 42 tam %91 faiz. 99 sayılı Bərdə 23114 nəfər 43 tam %84 faiz. 100 sayılı Göygöl Daşkəsən Kəlbəcər 21278 nəfər 39 tam %57 faiz. 101 sayılı Samux Şəmkir 22341 nəfər 40 tam %95 faiz. 102 sayılı Şəmkir Şəhər 22470 nəfər 41 tam %11 faiz. 103 sayılı Şəmkir kənd 22059 nəfər 39 tam %48 faiz. 104 sayılı Gədəbəy 18281 nəfər 38 tam %28 faiz. 105 sayılı Tovuz Gədəbəy 21742 nəfər 40 tam %46 faiz. 106 sayılı Tovuz 19107 nəfər 40 tam %2 faiz. 107 sayılı Tovuz Qazaq Aksafa 20562 nəfər 41 tam %48 faiz. 108 sayılı Aksafa 21983 nəfər 46 tam %23 faiz. 109 sayılı Qazaq 19780 nəfər 40 tam %2 faiz. 110 sayılı Balakən
23906 nəfər 48,8%. 111 sayılı Zaqatala Balakən 19891 nəfər 38,74%. 112 sayılı Zaqatala 19480 nəfər 38,81%. 113 sayılı Qax Şəki 23553 nəfər 43,35%. 114 sayılı Şəki şəhər 19346 nəfər 35,59%. 115 sayılı Şəki kənd 20170 nəfər 36,92%. 116 sayılı Qəbələ 23506 nəfər 43,75%. 117 sayılı Oğuz Qəbələ Şəki 21873 nəfər 40,12%. 118 sayılı Ağdam şəhər 22955 nəfər 39,48%. 119 sayılı Ağdam kənd 21782 nəfər 40,5%. 120 sayılı Cəbrayıl Qubadlı 30850 nəfər 54,67%. 121 sayılı Laçın 32442 nəfər 51,2%. 122 sayılı Xankəndi 3946 nəfər 50,56%. 123 sayılı Kəlbəcər 21658 nəfər 35,69%. 124 sayılı Şuşa, Ağdam, Xocalı, Xocavənd 27030 nəfər 43,25%. 125 sayılı Zəngilan, Qubadlı 27645 nəfər 45,19%. Diqqətinizə görə təşəkkür edirəm.